Ben turnire kenardan nezaret edirdim, dikkat edirdim. Ve bana öyle geldi ki Real Madrid'in Bavaria üzerinde galibiyetinden sonra siz başka netice göstermeye başladınız. Bu oyunun sizin gösterdiğiniz neticelere bir tesir olup yoksa yok? Yeah, it was a fun game. Bəli, əyləncəli oyun idi. Bu qələbənin də çətin olduğunu deyə bilərik. Müəyyən oxşarlıqlar da var idi. Məncə şahmatın özünü də bu döyüş idman növlərinə aid eləmək olar. Çünki əslində şahmat masası arxasında əsl müharibə gedir. Dərindən baxsaq. Siz necə fikirləşirsiniz? Bunu döyüş idman növü kimi qələmə vermək olar yoxsa yox? Well, I think it is a one-on-one thought process. Düşünürəm ki, bu da müəyyən mənada təkbətək döyüşdür. Hər iki halda tərəflərin nə düşündüyünü çox az insan bilir. Ona görə düşünürəm ki, doğru dəyərləndirmədi. Even surface. So I think it's a fair point. Bu çoxlarına kənardan elə gəlir ki, siz həddən artıq emosional çılğın bir insansınız. Bu təbii ki, şahmat masası arxasında bu fikir formalaşır. Sizcə necə? Siz özünüzü şahmatdan kənarda necə insan sayırsınız? Emosional yoxsa daha çox, əgər sizin doğulduğunuz ölkənin təbiətini götürsək, Norveçlilərə uyğun olaraq daha çox sakitsiniz? Yeah, well in that case I think my Bəli, fikrimcə bir idmançı olaraq mən özündən tez çıxan adamam. Mənə elə gəlir ki, emosiyalar idmanın tərkib hissəsidir. Oyun zamanı siz öz emosiyalarınızı ifadə edə bilməlisiniz. Düşünürəm ki, bu çox təbiidir. Dünyanı idarə hal-hazırda, bu çox gərgin dövrdə yaşadığımız dünyanı idarə edən liderlər şahmat oynamağı bacarsaydılar, yəni biraz uzaq görənliyi bacarsaydılar, necə olar? Səncə olar, ümumiyyətlə, şahmatdan xəbəri var, anlayışı var, yoxsa yoxdur? I don't know really. I think in general. Bilmirəm, ümumiyyətlə şahmat öyrənmək insanın beyni üçün, idraki prosesi üçün çox faydalıdır. Əminəm ki, dünya liderləri daha yaxşı işlər görə bilərlər. Gələcəkdə dünya lideri olub olmayacağından asılı olmayaraq bütün uşaqlara şahmat öyrənməyi məsləhət görərdim. Bu 2 yaşına qədər hər hansı bir dünya lideri ilə hər hansı bir ölkənin lideri ilə şahmat oynamısınız yoxsa yox? I think I've sat down at the board with the leaders of different Bəli, müxtəlif ölkələrin liderləri ilə şahmat masası arxasında oturmuşam. Lakin oyunlarımız ciddi xarakterdə olmayıb. Şahmat oyununa hörmət edən çoxlu sayda böyük lider var və mən bunu yüksək dəyərləndirirəm. Şahmat oyununda idealınız kimdir? Well, I never really had an idol in chess or Şahmat oyununda heç bir idealım yoxdur. Mən adətən insanların özlərinə deyil, onların gördüyü işlərə rəğbət bəsləyirəm. Məsəl üçün Kasparovun oyunundan zövq alıram. Lakin bu o demək deyil ki, mən həmin insana heyranam. Bunu Fischer və ya Karpovla da bağlı demək olar. İnsanları ideallaşdırmaqdan çox onların etdiklərindən öyrənməyə çalışıram. The person or same with Fischer or with Karpov, so I try to learn from what people Mən sizin bioqrafiyayla tanış olanda bir maraqlı bir orada məlumat vardı ki, siz 5 yaşındaykən artıq bütün bəlkə də dünyanın ölkələrinin adı ilə və paytaxt şəhərlərinin eləcə də ölkələrinin bayraqlarının rəngini bilirdiniz. I can tell you that I certainly knew the Əlbəttə, bunu əminliklə deyə bilərik ki, həmin dövrdə mən Azərbaycanın bayrağını və paytaxtını tanıyırdım. Lakin ölkələrin ərazisi və ya insanların sayına gəlincə bu barədə bilmirdim. Bura gəlməklə isə bir çox məlumat əldə etdim. Burada şahmat oyunlarını izlədim bu ölkədə, hətta əvvəlki nəsillərdə və Kasparovun özündən də əvvəl böyük şahmat ənənəsi mövcud olub. I've learned a lot more obviously from coming here and Ən çox sevdiyiniz fiqur hansıdır və niyə görə həmin fiquru çox sevirsiniz? Səmimi deyim ki, sevdiyim şahmat fiquru yoxdur. Oyun zamanı fiqurların ideal düzülüşü ilə əlaqədar qələbə qazanmaq asan olduqda bu xoşuma gəlmir.
Mən daha çox səy göstərməyə, düşünməyə üstünlük verirəm. Bir də bu bioqrafiyanıza maraqlananda məlum oldu ki, sizin ailəniz bir zamanlar siz çox kiçik olarkən avtomobili satıb və turnirdə çıxırsınız, davam edəmirsiniz. Bugün Microsoft şirkəti sizə həmin avtomobili geri alıb hədiyə ailənizə bağışlamaq istəsəydi, ona münasibətiniz necə olar? Fikrimcə, avtomobilin satılması hekayəsində bir balaca mübaliğə var. Biz dünya səyahətinə hazırlaşırdıq. Şahmat yarışlarına da qatılacaqdıq. Biz avtomobillə getdik. İki avtomobilimiz var idi. Onlardan biri çox böyük və səmimi desəm, bərbad görkəmə malik idi. Lakin eyni zamanda istifadəyə də çox yararlı idi. Bir dənə də çox müasir avtomobilimiz var idi. Atam düşündü ki, köhnə avtomobili satıb pul əldə etmək olar. Çünki bizim səyahət üçün pula ehtiyacımız var idi. Bundan başqa, belə bir bərbad görkəmli avtomobilə sahib olduqda onun oğurlanması riski də olmur. Belə bir avtomobil insanların nəyinə lazımdır? Nəticə etibarilə həmin hadisə tamamilə pulu olan ehtiyacla bağlı idi. Azərbaycanda sənin karyeranın uğurlu şahmat turnirlərindən başqa daha nə ilə assosiasiya olunur? Çünki azərbaycanlıların ən hər kəsin yanında qürrələndiyi mətbəxi var ki, siz də Azərbaycan mətbəxindən istifadə edəmirsiniz. I think Azerbaijan cuisine is Azərbaycan mətbəxi Türkiyə mətbəxindən çox da fərqlənmir. Mən Türk mətbəxini xoşlayıram. Bəzən isə fərqli yeməklərə ehtiyac duyuram. Çünki bu mətbəxdə ət yeməkləri çoxdur. Turkish food, but sometimes I need to eat other things as well because it's a bit too much meat for me. Siz Azərbaycanda Şəmkirdə bu turniri 3 dəfə dalbadal qalib olmusunuz və belə bir ideyaya necə baxırsınız? Adətən futbolda 3 dəfə dünya çempionu olan ölkə kubok, dünya kuboku ona bir dəfəliyi bağışlanır. Sizin buradakı turnirdə 3 dəfə qalib gəlməyinizi nəzərə alsaq, Şəmkirdə heykəl qoysaq, bu təklifə necə baxarsınız? I wouldn't like that because it would make me Bunu istəməzdim, çünki bu məndə təkəbbür hissi yaradardı. İstəyirəm ki, hər dəfə bura gələndə daha çox istəkli olum. Və axıncı sual, dünya hal-hazırda böyük bir böhran keçirir. Siz şahlara və piyadalara nə məsləhət görərdiniz? I very much hesitate to give any good. Həqiqətən də siyasətdə, hərbidə olan və ya adi insanlara hər hansı bir yaxşı məsləhət vermək məsələsində çox tərəddüd edirəm. Çünki onların çoxu nə etmək lazım olduğunu məndən daha yaxşı bilirlər. Mən şahmatı necə oynamaq lazım olduğunu bilirəm. Mənim işim təkcə bundan ibarətdir və bu işimi davam etdirəcəm. Əgər kimlərsə bir-birini incitmək əvəzinə mənim oyunumu izləyərsə, bu yaxşı haldır. Follow my games instead of hurting each other, then great.